Hər kəsə salam, kanalımıza xoş gəlmişsiniz. Bugün sizlərlə İsmaili vlogunun ikinci bölümünü paylaşacağım. Suyumuz burada kaynıyor. Kurdanır değil mi? Görüyor musun? Evet, evet. Her taraf çekiyor. Çubuğunuzu.
Nə yağıdır? Ərim mənim kərə yağı. Nə bəkdə soyulur, Bugün ayın 14-dür. Hava çox istidir burada. Dəhşət istidir. Və yavaş-yavaş güllər açmağa başlayır. İlk gəldiyimiz gün belə güllər yox idi və elə düşündük ki, biz gedəndən sonra açar. Amma artıq açıb güllərimiz. Çox da qəşəng idilər. Bir həftəlik bayram tətilinin sonuna gəldik. Artıq evə doğru yollanırıq. Kanalımıza abunə olub videolarımızı bəyənən hər kəsə təşəkkürümüzü bildiririk. İnşallah növbəti vloglarda görüşmək ümidi ilə sağ olun.